Salam əziz dostlar bir daha. Bugün bir saat bir program sizlerle bölüşeceğim. İndi hal-hazırda programı birazdan size təqdim edeceğim. Program vasitəsilə siz dinleyen zaman, oxuyan zaman əsasən də müxtəlif dillerde bilmədiyi sözleri üzerine vuracaksınız. Onları sesli şekilde elbette ki orada təqdim edir. Həmçində onun ingilizce karşılık variantını ve onun izahlı formatı təqdim edeceğim. O bir daha video paylaştım ki, məsələn, sırf ingilizce sözlerin üzerine vursunuz, cevap onların tərcüməsini göstərir. Ve dostlar yazdı ki, buna ait başka bir program var mı? Elbette ki var. Buyurun izleyebilirsiniz. Demek dostlar programı sizlere ben təqdim edirəm. Hansı ki bu program vasitəsilə çok rahat şekilde necə deyim, o dediğim formatta izleyebilirsiniz. Mesela burada ben burada İspan dilini götürmüşəm. Çünkü çok dilleri götürdüm. Yadımdan çıxıb dəqiq olarak İspan dildi yoksa nədir? Baxın. Məsələn, mənası çıxır, sözlər çıxır və yaxud da hər hansı bir, necə deyim, videolar üzərindən baxa bilərsiniz. Məsələn, biraz proqram, açıq qarşı proqramdır, amma yaxşı bir proqramdır. Məsələn, buradan İspan dilində bir şey deyir. Así nací, así soy, así me educaron mis padres. De hecho, tengo muchos problemas en mi vida personal porque cuando era niño crecí en un mar de problemas personales. Sientes que no te gusta la manera en... Baxın, sözlərin üzərindəki özü ingilisində məlumatı verir, tərcüməsini verir. Baxın, məsələn, bu en sözü in mənasını verir. Və ya da digər söz olsun, hər hansı bir söz, hamısının mənalarını sizlərə təqdim edir. Proqramı Play Store'dan rahat şəkildə yükləyə bilərsiniz. Adında ekranda görürsünüz. Baxın, Lingual mənasındadır.